Ötən ilin 13-14 sentyabr tarixində Ermənistanın sərhəddə təxribat törətməsindən sonra baş verən döyüşlər zamanı Azərbaycan ordusunun strateji yüksəkliklərə nəzarəti bərpa etməsi sərhəd boyu ərazilərdə yerləşən erməni kəndlərinin boşalması ilə nəticələnib. Bu barədə Ermənistan mediası yazıb. Məlumatda bildirilir ki, sərhəd bölgəsində yerləşən Yuxarı Şorca və Aşağı Şorca kəndində yaşayan ermənilər kəndləri tərk edir. Azərbaycan ordusunun yerləşdiyi strateji yüksəkliklər bu kəndlərə nəzarət imkanı da verir. Ermənistanın Tonoyan fondu isə əlavə edib ki, bu iki kəndlə yanaşı qədim Azərbaycan torpaqları olan Zod, Daşkənd, Ağ Kilsə və digər ərazilərdəki ermənilər də bölgəni tərk etməyə hazırlaşır. Buna səbəb isə kəndlilərin işğal dövründə istifadə etdikləri otlaq və əkin sahələrindən məhrum olmalarıdır. Qeyd edək ki, Ermənistan 30 ilə yaxın davam edən işğal dövründə Azərbaycanla dövlət sərhədini böyük ölçüdə irəli çəkərək sərhədyanə ərazini genişləndirib. Xüsusilə əkinə yararlı torpaqlar, otlaq və meşə sahələri Ermənistanın dırnaqarası dövlət sərhədinə daxil edilib. 44 günlük müharibədən sonra isə Azərbaycan qanunsuz şəkildə irəli çəkilən dövlət sərhədinin bərpası istiqamətində də addımlar atır.